Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnemel mu'minûne allazîne izâ zükirallâhu vecilet kulûbuhum. Sadakallâhul aliyyul azîm. Aziz mümin kardeş ve bacılar, hamınızı salamlayıram. Allah Teala'dan dilerim inşallah tuttuğunuz oruçlar kabul olsun. Ettiğiniz dualar cevapsız kalmasın. İnşallah bugünkü söhbətimiz Allah'ın karşısında təqva ve qorxu haqqında olacak. Keçən görüşlərimizdə, keçən çəkilişlərimizdə işarə elədim ki, Allahın qarşısında təqvalı olmaq haqqında. Bugün istəyirəm inşallah bir söhbətimiz təqva haqqında və Allahdan çəkinmək haqqında olsun. Bu haqda çoxlu Quran ayələri və hədislər nəql olunmuşdur kitablarda. Ki, oxuduğum ayəni tərcümə edim Əl-Fəsr surəsinin 2-ci ayəsində. Allah Teala buyurur ki, həqiqətən də möminlər olardılar ki, İzə zükirəllahu və cələt qulubuhum. Allahın barəsində danışılanda və özləri də Allahı yad eləyəndə qorxarlar, qəlblərinə qorxu gələr, təqva gələr ki, Allah Teala'nın hesabındayıq, Allah Teala'nın nəzarətindəyik. Allahdan qorxmaq insanı bütün böyük günahlardan, fəlakətlərdən, hərakətlərdən xilas edər. Bu haqda qudsi hədis yazmışam. Allah Teala müqəddəs hədisində buyurur ki, وَاِزَّتِ لَا أَجْمَعُ عَلَى عَبْدِ خَوْفَيْنِ وَلَا أَجْمَعُ لَهُ أَمْنَيْنِ. Heç bir bəndənin qəlbində iki dənə qorxu və iki dənə ümid olmaz. Nədir mənası? İzahı nədir? Allah davamında buyurur ki, وَاِذَا اَمِنَنِي فِي الدُّنْيَا اَخْفَتُهُ يَوْمَ الْقِيَامَ. Hər kəsin bu dünyada ümidi olsa, bu dünyada rahat yaşasa, bilsin ki, qiyamətdə qorxulu günlər onu gözləyir. Yəni iki şeyi, həm bu dünyada rahat olsun, həm ahirətdə rahat olsun, əksər insanlara bu olmaz, yəni nəsib olmaz. İnsan gələk bu dünyada bilsin ki, əgər hər şey yaxşı gedirsə də, hər şeydə rahatsa da, bilsin ki, qiyamətdə hesabı və qorxusu çox olacaqdır. Və izə xafəni fi dünya, hər kəs bu dünyada qorxsa, Allah dərgahına özünü təqvalı aparsa, Allahın nəzarəti olduğuna inansa və əməllərini düzəltsə, əmən tuhu yevməl qiyamə. Allah deyir ki, qiyamətdə onu əmin əmanlıqda qərar verərəm. Pəs təqvalı olmaq lazımdır ki, dünyada qorxumuz olsun ki, qiyamət xoşbaxt olanlardan olaq. Əgər təqvasızlıq etsə bir insan, bu dünyada özünü, hər şeyi özünə halal bilsə və Ramazanı hesaba gətirməsə, namazı hesaba gətirməsə, kasıblara kömək eləmək hesaba gətirməsə, qiyamətdə bilsin ki, onu ağır günlər gözləyir. Cami-i Saadət kitabının 1-ci cildinin 224-cü səhifəsində bu hədis gəlmişdir. Qorxu barəsində, təqva barəsində, Allahın nəzarətini dərk eləmək haqqında kitablarda tərcümə bu cür gəlibdir. Yəni Allah qarşısında təqvalı olun deyildikdə insan iki cürə qorxmalıdır. Bilməlidir ki, hər bir halda Allahın əzəməti mənim üstündədir. Allah Teala'nın nəzarəti mənim üstündədir. Allah Teala hər bir şeyi bilir və onun hakimiyyətindən heç kim qaça bilməz. Quran-ı Kərimdə Allah buyurur ki, insanlar bilmirlərmi ki, biz onları hər bir halda görürük və hər bir şeylər də bizim əlimizdən və bizdən asılıdır. Bəs birinci qorxu cürədir ki, Allahın əzəmətini gərək dərk edək ki, hər nədə gücümüz olsa, Allahın gücünün qarşısında hesab gələcək həddə deyil. Hesaba gələcək həddə deyil. Bəs ikinci növdə qorxu odur ki, insan qorxmalıdır günahlarından ki, Allah Teala onun təqsiratını bağışlayır, yoxsa bağışlamaz. Ümidli olmaq lazımdır, tövbə eləmək lazımdır, namaz qılmaq lazımdır, kasıblara əl tutmaq lazımdır ki, bu cür günahlarımızı təmizləyə bilərik. Bu cür günahlarımızın bəd təsirini həm dünyada, həm ahirətdə aradan apara bilərik. Quran-ı Kərimdə buyurur ki, İnnəl həsənat yusifnə səyyiat. Yaxşı işlər, pis işlərin nəticələrini və günahları yuyub aparar. Pəs qorxu küzrədir Allahın əzəmətindən və günahlarımıza nəzarət eləmək baxımından. Qorxu haqqında bir iki hədisə deyim, inşallah sözümü yekunlaşdıraraq. Həzrət Əli əleyhissalam buyurur ki, Əfsəlül müslim İslamə mən kanı həmmuhu liyuxura. Ən üstün müsəlman, ən üstün imanlı şəxs. O şəxs ki, istəyi, iradəsi və çalışdığı odur ki, ahirət üçün yaşasın. Və itədələ xovfuhu vərraca. Allahın qarşısında təqvalı şəxs odur ki, həm qorxusu olsun, həm də ümidi olsun. Qorxusu olsa pis işlər görməz və ümidi olsa tövbəyə, ibadətə Allahı zikr eləməyə tərəf
Kalasar, Kararul Hüçam 1. cilt 104. sayfada gelmiştir. Korku barasında bir daha hadis-i şerif, Hazreti Aleyhisselam buyurur ki, Kale Aliyyun Aleyhisselam, Leibnihil Hüseyin, İmam Aleyhisselam oğlu Hazreti Hüseyin Aleyhisselam'a buyurur, Eyyubuneyye el-Ecebu, ey benim evladım, ez evladım, el-Ecebu, teazzüb ederim, mimmen yekhafu el-iqab, korkuşu cehennem azabı var, Allah'ın hesap kitabı var, kıyamet günü var, felem yekuffa, ve günahlardan çekinmir. Böyle bir insanlardan hakikaten təccüb eləmək de olar. Və rica'u sevab və ümidi var ki, Allah ona cennet versin, Allah ona mərhəmət versin, Allah ona bərəkət versin. Fələm yətub və yəməl. Tövbə etmir, etmir və gözəl əməllər və salih əməllər etmir. Allah dərgahında qorxan adam, təqvalı şəxs odur ki, günahdan çəkilə və savab qazanmaq üçün, Allahın diqqətini çəkmək üçün gərək tövbə elə və salih əməllər görə. Bu hədis də çox əzəmətli kitab olan Behar-ül Anvar kitabının 74-cü cildinin 237-ci səhifəsində gəlmişdir. Son olaraq, təqvanı 3 qismə bölmək olar. 3 halətdə gərək biz diqqətli olaq ki, təqvamızı çox qoruyaq, sağlayaq. O cürə ki, əxlaq kitablarına gəlir ki, təqvalı olun, fissirri və əlananiyyə. Allahdan qorxun, həm gizlində, həm aşkarda. Birinci təqva bu olmalı. İkincisi budur ki, ammal qovlul xəq, haqq sözü deməkdə təqvalı olun. Hansı yerdə haqq sözü qorumaq lazımdır? Fil qəzəbi və rıza. Çalışın ki, qəzəblərində də haqqı deyin və çox imkanlarında da yəni haqqı deyin. Heç vaxt imkanlarınızı qorumaq üçün, maddi gücünüzü qorumaq üçün haqqdan sevirmeyin. Və qəzəblərində də Allahdan istəyin ki, sizi haqqdan uzaqlaşdırmasın. Üçüncüsü budur ki, və ammal qəst fil fəqr və qina. Çalışın ki, Allaha xatir işlədiyinizi göstərin harada, həm imkanlı olanda, həm kasıb olanda. İnsanın təqvası bu üç yerdə əsasdır. Əgər bu üç dənə yerdə insan eləyə bilər ki, təqvasını qorusun, Allahın mərhəməti, rəhməti, məğfirəti və diqqəti insanın üstündən əksik olmaz. Bu üç dənə yerdir həqiqətən də çox dəyərli tapışıqda əxlaq alimlərindən ki, insan bu üç yerdə təqvalı olsa, insanın imanı da zay olmaz, insanın təqvası da zay olmaz, insanın həyatı da həm bu dünyada, Allah istədiyi kimi olar, həm də qiyamətdə insanın arzuladığı kimi Allah onun həyatını ona bəxş edir. Bununla da sözümü yekunlaşdırmaq istəyirəm. Allah təala bizə inşallah nəsib eləsin bu ayı əvvəlində oruç tutduğumuz kimi, axıra kimi oruç tutaq, nəfsimizi Allahın təqvamızdan üst çevirməyək. İnşallah orucumuzu tutaq, dualarımızı çoxaldaq, namaza başlayaq, xüsusən cümə namazlarında iştirak edək və təqvalı olub möminləri də xeyri çatdıran insanlardan olaq. Hər birinizə duasıyam. İnşallah dualarınızda bizləri unutmayasınız. Gələn görüşlərə dək. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.